Azərbaycan tarixinin qədim və erkən orta əsrlər dövrünə aid olan Qafqaz Albaniyasının maddi-mədəni irsi, tarixi coğrafiyası əhalisi Azərbaycan alimləri tərəfindən davamlı olaraq araşdırılır. Qafqaz Albaniyasının tarixi bizim Azərbaycan tarixşünasının ən problemli mövzulardan biridir. Çünki vaxtilə bizim Qafqaz Albaniyasının tarixini ermənilər öz istəkləri tərzində saxtalaşdırıblar. Qafqaz Albaniyasının məhsulu maddi mədəniyyət nümunələrinin öz adlarına çıxıblar. Və indi isə biz tədricən bu problemi aradan qaldırmaq üçün, yəni Qafqaz Albaniyasının Azərbaycanın tarixinin bir hissəsi olmasını, Qafqaz Albaniyasında yaşayan xalqların ermənilərə heç bir aidiyyəti olmamasını sübut eləmək məqsədi ilə bu cür silsilə mühazirələr təşkil edirik. Ölkə tədqiqatçılarının əldə etdikləri nəticələri geniş auditoriyaya, ilk növbədə Respublikanın təhsil ocaqlarına çatdırmaq məqsədi ilə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi Qafqaz Albaniyasını öyrənirik layihəsi çərçivəsində 27 fevral 2017-ci ildə Bakı Dövlət Universitetində Yelizavetpol quberniyasında Udi kəndləri biz nə bilirik mövzusunda mühazirə təşkil etmişdir. Mühazirəni Azərbaycan Respublikası İşlər İdarəsinin Prezident Kitabxanasının şöbə müdürü tanınmış tarixçi Nazim Mustafa oxumuşdur. Mühazirəçi Azərbaycanın qədim, köklü soylarından olan Udilər haqqında tələbə və professor müəllim heyətinə məlumat verdi və qeyd etdi ki, Alban soyları olan Udilər haqqında eramızdan əvvəl 5-ci əsrdə yaşamış qədim Yunan müəllifi Herodot özünü tarix əsərində yazmışdır. Eramızdan əvvəl 1-ci əsrdə yazıb yaratmış Strabon da coğrafiya əsərində Qafqaz Albaniyasında yaşamış 26 dildə danışan yerli Alban soyundan olan Udilərin adını qeyd etmişdir. Tanınmış tarixçi alim onu da bildirdi ki, Udilər tarixin mürəkkəb, keşməkeşli mərhələlərini yaşamışlar. 19-cu əsrin ikinci yarısında Yelizavetpol quberniyasında qeydə alınan Udilər öz identikliyini qoruyub saxlaya bilmişlər. Mühazirəçi belə bir məqamı da vurğuladı ki, artıq bu dövrdə Udilərin süni şəkildə erməniləşməyə məruz qalmaları prosesi başlanmışdır. Belə ki, Türkmənçə 1828 və Ədirnə 1829 müqavilələri bağlandıqdan sonra Azərbaycan torpaqlarına İran və Osmanlı imperiyalarından 120 mindən artıq erməni köçürülmüş, həmin ermənilərin bir qismi keçmiş Gəncə xanlığının ərazisində olan Udi kəndlərində yerləşdirilmiş, Azərbaycan üçün arzu olunmaz demoqrafik proseslər başlanmışdır. Bu dövrdə miqrasiya prosesləri ilə paralel olaraq Udilərin bir qismi etnosidə məruz qalmışlar. Nazim Mustafa onu da vurğuladı ki, bu siyasəti davamlı olaraq bilavəsə erməni Qriqoryan kilsəsi yeritmişdir. Belə ki, Rusiya İmperatoru 1. Nikolayın 11 mart 1836-cı il tarixli senata verdiyi fərmanı ilə 10 aprel 1836-cı ildə Rusiyadakı erməni Qriqoryan kilsələrinin işlərinin idarə edilməsi haqqında əsasnamənin senat tərəfindən təsdiqi bu prosesi sürətləndirmiş, Böyük Ermənistan xulyasını məqsədyönlü şəkildə həyata keçirməyə çalışan erməni Qriqoryan kilsəsi Udiləri assimilyasiyaya məruz qoyaraq Qafqaz Albaniyasının maddi-mədəni irsinə yiyələnə bilmiş, Alban Apostol kilsəsinin arxivlərini ələ keçirmişlər. Yelizavetpol quberniyasında yaşayan Udilərin erməniləşməsi 20-ci əsrin əvvəllərində daha da sürətlə getmişdir ki, bu da bölgədə baş verən sosial-siyasi proseslərlə bağlı olmuşdur. Məruzəçi mənbələrə istinadən Qazaq qəzasının Kirzan kəndinin nümunəsində 19-cu əsrdə Udilərin əksəriyyətinin tədricən erməniləşməsi prosesini ətraflı şərh etmişdir. Nazim Mustafa auditoriyanın diqqətinə belə bir reallığı da çatdırmışdır ki, Sovet hakimiyyəti illərində gedən proseslər nəticəsində Gəncə arealında yaşayan Udilərin bir qismi keçmiş SSR-nin müxtəlif yerlərinə səpələnmiş, Ermənistan SSR-i ərazisində qalan Udilər isə digər milli azıqlar kimi assimilyasiyaya uğrayaraq erməniləşmişlər. Mühazirənin sonunda Nazim Mustafa onu da diqqətə çatdırdı ki, Udilərin bir qismi Ermənistan Respublikasının Şəmsəddin, indiki Bert rayonunun Noraşın və Arçivabet keçmiş qırğı kəndlərində məskunlaşmışlar. Məruzəçi mühazirəsinin sonunda hazırda Azərbaycan dövlətinin Qafqaz Albaniyasının maddi-mədəni irsinin qorunması, Qəbələ rayonunun Niş kəndində və Oğuz şəhərində yaşayan Udilərə məxsus tarix-memarlıq abidələrinin mühafizə edilməsi, onların mədəniyyətinin inkişaf etdirilməsi və dillərinin qorunması sayəsində həyata keçirdiyi ardıcıl tədbirlər haqqında da ətraflı məlumat verdi.
əlaqəmiz var Bilik Fondu ilə, Multikulturalizm Mərkəzi ilə. Mənə gəlir ki, indi bax bu mövzu Albaniyaya aid idi. Gələcəkdə biz çalışacağıq başqa mövzulara da həsr eləyə bizim tələbələrlə görüşləri. Özü tələbələr özləri maraqlanırlar. Qafqaz Albaniyası ilə bağlı keçirilən bu cür tədbirlər, məşğələlər bizim gələcəkdə elmi tədqiqatçıları üçün böyük kömək olacaqdır. Məhz bu, yəni Qafqaz Albaniyası haqqında gələcəkdə də aparılan arxeoloji qazıntılarda müxtəlif elmi yəni seminarlarda ümid edirəm ki, iştirak edəcəyik və bu bizim elmi tədqiqat işimizə bir mənbə rolunu oynayacaq. Mühazirə barədə təəssüratlarım müsbətdir. Belə ki, müəllim öz çıxışının sonunda bizə Prezident kitabxanasından yetərincə istifadə etmək uğrunda yəni, tövsiyələr verdi, köməklik göstərdi. Məncə bundan böyük köməklik ola bilməz. Qafqaz Albaniyası barədə tədqiqatlarımızı davam etdirəcək və bizə köməklik göstərən bütün hər kəsin etimadını doğrulacağımıza əminik. Yazavetpol quberniyasının Udi kəndləri, biz nə bilirik mövzusunda mühazirə auditoriya tərəfindən böyük maraqla qarşılandı. Nazim Mustafa tələbələrin çoxsaylı suallarını cavablandırdı.